güzelim himnimizi, güzelim bayrağımızı da gördük. Ve bana gerçi artık heyetlerle, mövsümün ilk 11'likleriyle sizi tanış etməyin vaxtı gəlib çatıb əziz tamaşaçılar. Meydan sahibləri Keçlədən başlayaq. Keçlədə qapını Stanislavla Maşka qoruyor. Köhnə tanış. 2 İlkin Qırxımov, 21 Miyushko Boyeviç, 25 John Kamara, 5 Franco Valentin Flores, 10 Cesar Mezakoli, o da köhnə tanışdı. Tamaşaçılar oyunun baş hakimi, beynəlxalq dərəcəli hakimi Orxan Məmmədov, ona xətlədə Namiq Hüseynovla Mübariz Haşimov kömək edirlər. 4-cü hakim funksiyasını isə bu maçda Etibar Həsənov yerinə yetirəcək. Oyunun altı nümayəndəsi isə Şaiq Həmidov Mingəçevir şəhərini təmsil edir. Danışacağıq bugün Keçlənin müdafiəsinin mərkəzində. İki legioner yeni adlar var və ilk toxunuş 2019-2020-ci il mövsümündə topa ilk toxunuş edən futbolçu Paraguaylı forvard Lorenzo Rodrigo Frutos Pritos ilə əziz tamaşaçılar. İzraildə Bnei Yehudi uzaraq Avropa kuboklarla vidalaşdı. İndi Qarabağın hücumu Araz Abdullayev qapıya zərbə Stanislav Namaşko təkrar zərbə olacaqmı Orxan Məmmədov? Heç nə yoxdur deyir. Penalti gözləyirdilər burada Qarabağ düşərgəsindən. Əvvəlcədən də gözlənilən idi Keçlənin ikinci nömrə ilə oynayacaq. Araz Abdullayevin zərbəsinin təkrarı, ilk zərbə mən burada. Məhz mövsümdə ilk qolu kim vuracaq? Magaya geyir bunu edir, amma bu qol qeydə alınmır. Çünki daha öncəsində oyundan kənar vəziyyət qeydə alınmışdı. Oyundan kənar vəziyyətin epizodun təkrarına bir daha baxaq. Burada offside var idi mi deyə. Azərbaycan çempionatında ən çox qol vurmuş, Azərbaycan çempionatında ən çox qol vurmuş ikinci futbolçu. 125 qolu varmış Hüseynovun. Bu qollardan bir çoxunu məsələ Qarabağda vurub. İndi Qarabağın hücumu İsmail İbrahimli yenə Namaşko. Hələ ki oyunun bu an olan qəhrəmanı Stanislav Namaşkodur. Qarabağın hücumu davam edir. Qara Qarayev top qapının üstündən keçdi. Geri qalır. Nazım Əliyev Azərbaycan çempionatları tarixinin şəriksiz bombardiridir. 183 qol. İndiki futbolçular arasında ona çatma ehtimalı olan belə azdır. Bu müdafiə olunan üçün qəbul olunmaz. An hesab olunur. Və indi Rəvəz Faysalın ötürməsi. Geyə. Araz Abdullayev yenə Stanislav Namaşko. Öz sözünü dedi. Ötürməni gecikdirdiyi an tatılıysa. Richard Almeida, İsmail İbrahimli. Qapıya zərbə İsmail İbrahimlidən. Əla zərbə idi top. Çərçivəyə geçsə, artıq Stanislav Namaşko'da. Yəni ki, bu zərbənin qarşısında aciz qalacaqdır İsmail İbrahimli. Şəhərdir bu futbolçu. Sağ ayağına çəkib, uzaq üçüncə yaxşı zərbə vurmuşdu. Əla düşünmüşdü topu. Top hələ də Qarabağın futbolçularındadır İsmail İbrahimli. Yenidən topladı. Quintana. Dani Quintana, uzaq üçüncə çevirdiyi top, Faysal qapıya paralel, son anda müdafiəçiləs. Deyərək istiqamətini dəyişən top, bu isə daha təhlükəli epizodu idi. Rəqəs Faysalın ötürməsindən sonra Magayi Geyəzərbiyyə anına hazır idi, amma son anda Keçlənin müdafiəçisi Cesar Mezakoli, əks hücum təhlükəli ola bilər. Sol cünaha çevirdiyi top, Emin Mehdiyev. Emin Mehdiyev və qayda pozulub. Cərimə zərbəsidir hakim. Qaydan pozulan Emin Mehdiyevdir. Hakimi aldatmağa cəhd. Simulyasiya kimi qiymətləndirdi Emin Mehdiyevin hərəkətini. Bu isə Emin Mehdiyevin. Əllə oyun və bu sarı vərəqə ola bilər. Emin Mehdiyevin ikinci sarı vərəqəsi keçli azlıqda qalır. Emin Mehdiyev bilərəkdən əllə oyun. Bir qədər əvvəl simulyasiyaya görə sarı vərəqə almışdı. Burada əllə oyuna görə ikinci sarı vərəqəni alır və meydandan qovulur. Qarabağın hücumu sağ cünahdan ötürmə cərimə meydan saçdı qəmbətinə. Mahir Emreli, İsmail İbrahimli və nəhayət Qarabağ hesabı açır. Qarşılaşmanın 78-ci dəqiqəsində İsmail İbrahimli
təqdim olunmuşdu və əvəz etmə baş tutdu. Hücumçu Lorenzo Frutos'un əvəzində meydana Cabir Əmirli daxil olur. Qarabağ hesabı açdı. Çəkdiyi əziyyətin də bir xeyri olmadı. Oyundan kənar vəziyyət yoxdur. İndi Mahir Emreli, Mahir Emreli. Və məncə burada qayda bozulusu varmı deyə baxıram. Qapıdan zərbə göstərir Orxan Məmmədov. Qarabağlı dostlar, epizodu təkrarına baxaq. Əvvəlcə onu deyək ki, oyundan kənar vəziyyət yoxdur dedi burada hakimlər. Bu epizodda isə artıq özünüz qiymət verin. Qayda bozulusu var idi, yoxsa yox. İsmail İbrahimli, Mikel. Ötürməsi Mahirə, Mahir və yenə Stanislav Namaşko. İstiqamətini dəyişmişdi. Epizodun təkrarına bir davam, Mahir Əmrəlinin təkbətək demək olar ki, qaldığı an iki futbolçu mani olmağa çalışırdı. Burada Stanislav Namaşko yerini düzgün seçmişdi və yaxın məsafədən bu topu dəf etməyi də bacardı indi. İki futbolçu birdən-bir əlində top, autatışını yerini yetirmək istəyirdi. Azər Salahlı və Slavik Halxaşov indi Azər Salahlı. Geriyə ötürməklə başlamışdı və Qarabağ ilk maçda qələbə qazandı. Keçilənin son dəqiqələrdə, son saniyələrdəki cəhdləri bəhrəsini vermir. Və Qarabağ mövsümün ilk oyununda qarşılaşmanın 79-cu dəqiqəsində İsmail İbrahimlinin vurduğu qolla minimal hesablı qələbə qazanır və mövsümə 3 qalla başlayır.